Sevinç xanım, bir məsələyə toxunmaq istəyirəm. Bu bizim bundan əvvəlki o Qarabağla bağlı tələbimizə daha çox aidiyyəti vardı. Amma indi mən fikirləşdim elə bu uşaqlarla bağlı danışanda bu barədə danışım. Bugün bilik günüdür, uşaqlar birincilər dərsə gediblər, hamısını təbrik edirəm, valideynləri təbrik edirəm, dərsini başlayıb və hökumət nümayəndələri də şablon təbriklər yazıblar. Əli Həsənov təbrik yazıb. Mənim diqqətimi nə cəlb edir, əzizim vətəndaş? Qərəzli filan deyiləm, Əli Həsənovla bir işim yoxdur, qalxın işində işləsin, bizə müxalifətə tam olaraq sərf edir. Amma nəyi vurgulamaq istəyirəm? Dil yayılı, düzü deyər söhbəti var ha. Təbrikində yazıb ki, bu gün o məktəbə gedən uşaqların arasından gələcəyin alimləri və s. Beylaxır çıxacaq və deyir ki, gələcəkdə torpaqlarımızı azad edəcək zabitlər də çıxacaq. Eşitdiniz nə deməkdir bu? Ölkənin prezident aparatının ictimai siyasi şöbəsinin müdürü İlham Əliyevin bu ideoloji siyasi işlərə cavabdeh olan köməkçisi ümidi ona bağlayır ki, bizə deyir ki, şuraltı, bunun şuraltısında artıq bu qəbul olunub ki, bu gün o məktəbə gedən birincilər zabit olana qədər də Qarabağ qayıtmayacaq. Baxın, ha, deməli bu bizə ümid verir ki, bu gün o birincilər gedirlər ha məktəbə, onların içindən yaxşı zabitlər çıxacaq və o zabitlər barışmayacaqlar ki, Qarabağ düşmən taxtab altında qalsın. Bizə verdiyi xoş xəbərə baxın, mühliyə baxın, göz aydınlığına baxın. Bu gün məktəbə gedən birincilər böyüyəcəklər, zabit olacaqlar və Qarabağı azad edəcəklər. Görün, bu milləti ələ salırlar, yoxsa yox. Görün, bizi Qarabağı itirməklə barışdırmağa çalışırlar, yoxsa yox. Görün, bunlar daxilən özləri məqlubiyyətlə barışıblar, yoxsa yox. Amma heç o Əli Həsənovun bizə yedizdirmək istədiyi xəyalpulundan da xəbər yoxdur axı. Bugünün o birincisi az yalamazdır. Onların nə qədəsi bugün evlərdə stres yaşadılar. Çanta ala bilməyənlər. Köhnə çanta olduğuna görə evdə problem yaşayanlar, məktəbli forması almağın əzab əziyyətindən çəkənlər, övladlarını məktəbə göndərmək üçün soyulanlar, bu insanlar hamısı bizim vətəndaşlarımızdır və bunlar belə olmaya bilər, çünki o övlad bu ölkənin vətəndaşıdır, bu ölkənin müdafiəçisidir, bu ölkəni qoruyacaq o. Ona görə də bu dövlətin borcuduna baxmaq. Yasasından yapışmalıyıq, hakimiyyətin, dövlətin tələb etməliyik. Bu övlad həm də sənindir. Sən əgər doğrudan da dövlətsənsə, bu uşaqlar həm də sənindir. Çünki 18 yaşı tamam olan kimi yapışacaqsan qolundan ki, getdik vətənin müdafiəsinə. İndi zəhmət çək, bu uşağın böyüməsinə şərait yarar. Aclıq çəkməsin, müalicə olunsun, normal təhsil olsun.